Multistyler Dyson Airwrap saç düzləşdirilməsində və formalaşdırılmasında inqilabi bir cihazdır. Gəl onunla yaxından tanış olaq. Bu məhdud buraxılışlı model zərif Jasper Plum rəngi və yüksək estetik dizaynı ilə diqqət çəkir. Qutunun içində 6 müxtəlif başlıq və aksesuar yer alır. Beləliklə cihazla saçları həm qurutmaq, həm burmaq, həm də hamarlaşdırmaq mümkündür. Ən mühüm xüsusiyyətlərindən biri Dyson'ın patentli Coanda hava texnologiyasıdır. Bu texnologiya sayəsində saç telləri avtomatik olaraq barel ətrafında fırlanır və bu proses zamanı istilik zərəri minimuma endirilir. Airwrap cihazı saçın quruluşuna uyğun şəkildə avtomatik rejim seçmə qabiliyyətinə malikdir. Bluetooth bağlantısı və My Dyson mobil tətbiqi vasitəsilə saç profili qurulur və cihaz özü-özünə uyğun stili seçir. Cihaz güclü Dyson Hypermedium motoru ilə işləyir. 3 istilik və 3 hava axını səviyyəsi təklif eləyir. Soyuq hava funksiyası ilə də saç düzümünün qalıcı olmasına kömək olur. İon texnologiyası sayəsində statik elektrik azalır, saçları daha parlaq və hamar göstərir. İntellektual istilik nəzarəti isə cihazın temperaturunu saniyədə 40 dəfə ölçərək 150 dərəcədən yuxarı keçməsinə imkan vermir. Bu, saçın sağlam qalmasına xidmət eləyir. Bu multistyler peşəkar nəticə axtaranlar üçün çox uğurlu seçimdir. Elə indi kontakt.az saytından sifariş elə.